Sosial iş insanlar arasında belə deyək, münasibətlərin daha da yaxşılaşdırılmasında istiqamətlənmiş, eyni zamanda onların insanların sosial rifahını daha yaxşılaşdıran və ən əsası insanlara səlahiyyət və sərbəstlikləri öyrədən bir peşədir. Yəni sosial işçi ən çox çalışdığı məqam nədən ibarətdir? Ondan ibarətdir ki, insanların belə deyək, sosial rifahının yaxşı olması üçün qarşılaşdıqları problemləri aradan qaldırmaqda onlara istiqamət göstərə bilir. Eyni zamanda sosial iş, məsəl üçün, biz 3 səviyyəsinə ayırırıq, mikro, mezo və makro səviyyəsin. Məsəl üçün, mikro səviyyədə artıq birbaşa olaraq insanların hər bir fərdi olaraq yanaşılıb onların problemləri həll olunursa, mezo səviyyədə daha çox icma və qrup şəkilində həll olunmağa çalışır. Makro səviyyədə isə sosial işçilər daha çox çalışırlar ki, insanların ümumi problemlərini qanunvericilik səviyyəsində, sosial siyasət səviyyəsində aradan qaldırmaq üçün hansısa proqramların, qanunların işlənilib hazırlanmasında belə deyək, dəstək olunan şəxslərdirlər. Artıq 10 ildir mən universitetdə bu peşəni tədris edirəm, ixtisası tədris edirəm və hər bir tələbələrdə nəyi görürəm? Sadəcə nəzəriyyə kifayət eləmir, yəni 4 ildə oxunanlar. Mütləq şəkildə təcrübə öyrənmək lazımdır. O təcrübə də sadəcə universitetin göndərdiyi bir semestr kifayət eləmir. Onun görə də hər dəfə tələbələrə də bunu vurğulayıram birinci kursdan ki, əgər sosial işdə yaxşı biliyə və savada malik olmaq istəyirsinizsə, gələcəyin yaxşı sosial işçisi olmaq istəyirsinizsə, ilk öncə könüllü olaraq başlamağınız lazımdır. Çünki nəzəriyyələri tətbiq eləmək lazımdır. Bu riyaziyyat məsələsi deyil də 2 üstə gəl 2 4 elədir, yox. Yəni çünki hər bir insan fərdidir və onların fərdi xüsusiyyətləri var. Bir nəzəriyyəni məsəl üçün eyni adamın üzərində eyni cür tətbiq eləmək olmayacaq. Onun fərdi xüsusiyyətlərinə nəzər almaq lazımdır. Ona görə də mütləq şəkildə nəzəri biliklərlə yanaşı təcrübə biliklərə malik olmaq lazımdır. Bunun üçün də mütləq şəkildə belə deyək də təcrübəni çoxaltmaq və könüllü fəaliyyətlər, iş həyatı və s. eləmək lazımdır. Mən sizə bir söz deyim, bir sosial işçi ilk növbədə insanı sevməlidir. Yəni, çünki sosial işçinin dəyərlərindən birincisi humanizm olmalıdır. Humanizmdir və ikincisi də ədalət deyək də, insan hüquqları və sosial ədalət prinsipləridir. Və bir insan, bir sosial işçi olmaq üçün belə deyək, namizəd olan şəxs, əgər insanları sevməyəcəksə, onların rifahının daha yaxşılaşdırılması üçün səy göstərməyəcəksə, onun sosial işçi olmağı biraz belə deyək də, rutin bir şəkildə olunacaq, yəni çərçivələr forması. Amma oradan çıxandan sonra o qınamaq başlaya biləcək, insanları anlaya bilməmək başlaya biləcək. Onun görə ilk növbədə insan sevərlik, humanizm mövcud olmalıdır. İkincisi, ünsiyyət. Çox yaxşı bir ünsiyyətimiz olmalıdır bizim. Empatiya qurmağı bacarmalıyıq qarşıdakı insanların. Çünki sosial işçilər risk qrupu altında olan hər bir şəxslə, əhalinin risk qrupu altında olan hər bir şəxslə çalışırlar. Bunların içərisində az təminatlı ailələrdən tutmuş valideyn himayəsindən məhrum olmuş uşaqlar ola bilər, yəni müxtəlif xəstəliklərə düçar olmuş insanlar ola bilər, qanunla münaqişədə olmuş insanlar ola bilər, zorakılığa məruz qalmış, qaçqın və məcburi köçkünlər, yəni ən qədər biz deyə bilər risk qrupu altında olan insanlardır ki və o insanları biz anlamaq, başa düşmək üçün empatiya hissimiz güclü olmalıdır. Bu hisslərimiz güclü olmadığı zaman biz sosial işçi olmaqda biraz çətinlik çəkəcəyik. Bu sahədə necə uğurlu olmaq olar? Dediyim kimi, bu sahədə uğurlu olmaq üçün ilk növbədə nəzəri biliklərimiz olmalıdır. Çünki akademik biliyə sahib olmadığımız zaman biz özümüzü sosial işçi adlandıra bilməyəcəyik. Çünki orada müxtəlif nəzəriyyələr var, yanaşmalar var, metodlar var və s. Bunu sadəcə biz oturub evdə kitab oxumaqla belə deyək, o qədər də dərk eləyə bilməyəcəyik. Mütləq ona görə bunun müəllimlərindən dərs almalıyıq biz. Və buna görə də bizim akademik tədrisimiz mütləq lazımdır. Universitet təhsilimiz olmalıdır. İkincisi, dediyim kimi, burada artıq biz özümüzü göstərməliyik, insanlar bizi anlamalıdırlar ki, biz onlara dəstək olan bir şəxsik. Məsəl üçün, biz oturub hansısa ofis çərçivəsində, stol arxasında, masa arxasında işləyən bir insanlar olmayacaq. Biz o insanlarla, əhali ilə ünsiyyət qurmalıyıq. Bunun üçün də biz daim o insanlarla ünsiyyətimiz güclü olmalıdır. Məsələn, tutam ki, sosial işçi tələbəsidirsə, bu vacib deyil ki, mütləq hardasa gedib işləsin və s. Məsələn, avtobusda, metroda getdiyi yerdə belə insanlara hansısa bilikləri ötürə bilər, onlara dəstək ola bilərlər və yaxud ətrafındakı insanlara daha düzgün yönləndirə bilərlər. Ona görə də uğurlu olmaq
üçün mütləq şəkildə dediyim kimi insanlarla ünsiyyət qurub onların problemlərini həll eləməyə çalışmağımız lazımdır. Bu zaman artıq bizi digərlər də tanıya biləcəklər və məsəl üçün gələcək iş həyatlarımızda bəzən necə olur? Tələbələr özlərini göstərdiyi zaman bizə işçilər lazım olanda biz o aktiv olan tələbələri önə çəkə bilirik. Çünki onları görürük və onların potensialına bələd olduğumuz üçün onları önü sıralara çəkirik. Məsələn, arxa hissədə qaldıqları zaman tələbələr tam ancaq sadəcə çox güclü nəzəriyyəçi ola bilərlər, amma biz onu işə götürənlər belə deyək də, istər hökumət təşkilatı, istər qeyri-hökumət təşkilatı, onları tanımadıqları zaman onları önə çəkmək biraz problemlər yarana bilər. Kariyeri planlaşdırmasını qurmaq üçün dediyim kimi, burada artıq akademik bakalavr oxuyuruqsa və biz sosial yaxşı, belə deyək, uğurlu sosial işçi olmaq istəyirik ki, istəyiriksə növbəti mərhələlər var, məsəl üçün magistr təhsili ala bilərik, ondan sonra PhD təhsili ala bilərik, bu yöndə gedə bilərik. Amma yenə də vurğuluyuram, hər dəfə də bunu qeyd edirəm, məsəl üçün sadəcə nəzəri biliklər bizə sosial işdə kifayət eləməyəcək. Necə ki, məsəl üçün həkim olmaq istəyirik, biz ancaq nəzəriyyəni biliriksə, amma heç vaxt əməliyyat eləməmiş şeysə, biz özümüzü həkim adlandıra bilməyəcəyik. Çünki onu açıb baxmaq, görmək, orqanların yerini bilmək və s. olduğu kimi eyni formada da sosial işdə insanla çalışan bir peşədir. Yəni, insanın problemlərinin nə olduğunu bilmək lazımdır. Məsəl üçün, mən çox deyə bilərəm ki, bu cür eləsə bu insanın problemi həll oluna bilər. Amma mən o insanla ünsiyyət qurmadıqca, o problemin içinə girmədikcə, mənim üçün kənardan demək daha asan da ola bilər o oxuduğum nəzəriyyələr və metodlarla. Amma ola bilsin ki, məsəl üçün, bir aya, iki aya, bir həftəyə, üç alınmaya bilən ola bilər. Çünki psixoloji olaraq insan özünü hazır hiss eləməyə bilər qarşıdakı və problemini həll eləmək iqtidarında ola bilməz. Ona görə bu bir il, iki il də çəkə bilər ki, bir sosial işçi bir insanın üzərində uğurlu belə deyək, keysin hadisənin alınması üçün, iş görməsi üçün. Ona görə mütləq şəkildə, yəni akademik belə deyək, tədrislə getməklə əlavə olaraq, mütləq şəkildə təcrübə, yəni praktik olaraq işləmək lazımdır ki, o belə deyək, uğurlu kariyeri əldə eləmiş olsun. Adətən mən müşahidəm də bu 10 illik təcrübəmdə, müəllimlik təcrübəmdə onu görürəm ki, hansı tələbələr ki, birinci kursdan, ikinci kursdan başlayırlar könüllü olaraq fəaliyyət göstərməyə, məsəl üçün iş həyatına qoşulmağa, universitetdən əlavə olaraq təlimlərə, seminarlara qoşulma və o tələbələrin həyatı bitirdikdən sonra çox uğurlarlar və çox yaxşı, belə deyək, prestijli dövlət və qeyri-hökumət təşkilatlarında hal-hazırda onlar yüksək vəzifələrdə çalışan tələbələr var. Hansılar ki, bunlar onun nəticəsindədir. Praktik təcrübəni əldə elədikləri üçün o nəticə olaraq nəzəriyyəni tətbiq eləməyi öyrəniblər və artıq diplom aldıqdan sonra işə belə deyək də, iş elanlarına müraciət elədikləri zaman onların nə qədər bu sahəyə uyğun olduqlarını görülüb və işə götürülübdür. Mən sizə bir söz deyim, xaricdə təhsil önəmlidir. Nəyə görə önəmlidir? Təbii ki, bu xaricdə təhsil deyəndə hər istənilən ölkədə yox. Sosial işin inkişaf elədiyi ölkələrdə əgər təhsil alınırsa, davam olunursa, bu o həmin şəxsin həyatında daha mühüm rol oynayacaq. Çünki bizim yerli olaraq aldığımız təhsildən iki qat daha çox bilik əldə eləyə biləcəklər. Çünki orada sosial iş Azərbaycanda daha yeni yaranıb. Tədris olaraq məsələn 2005-ci ildən ilk başlayıbdı magistr səviyyəsində və 2005-dən bu tərəfə 14 il ya belə deyək də, məsələn, Azərbaycanda sosial iş üzrə PhD-si olan şəxs yoxdur. Çünki PhD hələ keçə açılmışdı, səhv eləmirəmsə, Bakı dövlətdə. Yəni, o dərəcədə hələ ki, sosial iş Azərbaycanda inkişaf eləməyib. Amma, məsəl üçün, inkişaf etmiş ölkələrdə biz sosial iş üzrə tədrisimizi davam eləsək, biz orada daha çox biliklər və təcrübələr əldə eləyə biləcəyik. Ona görə də, təbii ki, vacib olan bir şeydir. Amma, mən sizə deyim, uğurlu kariyer əldə eləmək üçün bu mütləq şəkildə mütləq xaricdə təhsil olmalıdır deyə bir şey də yoxdur. Yəni, insanın özünün ambisiyaları varsa, insanın özünün qarşısına qoyduğu məqsəd varsa ki, mən buna çatacağım, o özü xarici kitabları da əldə edib, seminarlara, təlimlərə də qoşulub, uğurlu bir kariyerə qura bilir. Əgər insanları sevirlərsə və insanlara yardım eləmək, dəstək olmaq, yardım da deyil, dəstək olmaq istəyirlərsə, bu peşəni seçsinlər. Doğrudan da bu peşənin içində çox şey var. Məsələn, hüququ
bu peşə, sosial iş ixtisası bir çox peşələrin, elmlərin qovşağında yaranmış bir peşədir və burada belə deyək də, sən olmaq istədiyin bir çoxla ixtisasları burada tapa biləcəksən. Məsələn, tam hüquqşünas olmaq, mənim arzum həmişə hüquqşünas olmaq olub, amma hüquqa daxil ola bilməmişəm, bu ixtisasa yiyələmişəm və mən bir neçə illərdən sonra başa düşdüm ki, mən əslində o istədiyim ədaləti, insanların haqlarının qorunmasını və s. sosial işdə də eləyə bilirəm. Və yaxud da ki, tutalım ki, başqa bir şey olsa, psixologiyanı daha çox istəmiş olsaydım, yenə də onu sosial işdə tapa bilərdim. Yəni, insanı seviriksə və onlara dəstək olmaq istəyiriksə, sosial iş bizə kömək eləyəcək, olacaq ki, biz bunu eləyə bilək.